kontrakt imzalandı və bu münasibətlə mən sizi, bütün Azərbaycan Respublikasının vətəndaşlarını təbrik edirəm. I congratulate all of you and all Azerbaijan people by signing this contract. Əsrin kontraktı Ulu Öndər Heydər Əliyevin Azərbaycan xalqı qarşısında etdiyi misilsiz xidmətlərdən biridir. Bugün bütün Azərbaycan xalqı bu kontraktın gözəl nəticələrini öz həyatında görür. Çətinliklərə baxmayaraq o, Azərbaycanın neft strategiyasını uğurla reallaşdırdı və onunla da gələcək qələbələrimizin, gələcək nailiyyətlərimizin təməlini qoydu.